dəfələrlə icra hakimiyyətinə, Heydər Əliyev fonduna, prezidentə məktub yazmışam qızımın xəstəliyinə görə ki, bura çox bərbat vəziyyətindədir, nəmişlikdir, yaşamaq olmur. Demək olar, neçə dəfələrlə məktub göndərmişəm, amma heç kim baxmayıbdır. Sumqayıt şəhərinin Betonzavod adlanan ərazisində yaşayan bir qrup sakin mənzil şəraitlərinin acınacaqlı durumu ilə bağlı kanalımıza müraciət ünvanlayıblar. Həmən ünvanda yaşayan Qasımova Kəmalə evlərinin vəziyyəti, eyni zamanda azyaşlı uşağının müalicəsi ilə bağlı dəfələrlə dövlət orqanlarına müraciət etdiyini, ancaq bir cavab gəlmədiyini deyir. Salam, mən Qasımova Kəmalə Şərif qızı, Sumqayıt şəhərində 10 ildir betonzavod ərazisində yaşayırıq. 6 qonşudur burada, 6 qaçqın döyülük, hərə bir yerdən gəlmədi, burada qaçqın yoxdur. Mən qızım Xədicə Leykoz xəstəliyinə tutulmuşdu, qan xərçənginə. Dəfələrlə icra hakimiyyətinə, Heydər Əliyev fonduna, prezidentə məktub yazmışam qızımın xəstəliyinə görə ki, bura çox bərbat vəziyyətindədir, nəmişlikdir, yaşamaq olmur. Demək olar, neçə dəfələrlə məktub göndərmişəm, amma heç kim baxmayıbdır. Ona görə də sizdən xahiş edirik, bu 6 qonşunun adından sizdən xahiş edirik. Bizə kömək eləyəsiniz, bizə yardım eləyəsiniz. Həqiqətən də çox acınacaqlı vəziyyətdir. Yağış yağanda belə biz uşaqlar həyətdə oynaya bilmir. Yerə beton qırıqları tökülür. Çox xahiş edirəm, bizə yardım eləyin. 6 ailədir. Demək olar ki, hərəndə 2-3 uşağı var. Qışda heç cürə yaşamaq mümkün deyil, çox nəmişlikdir. Yağış yağanda yuxarıdan beton qırıqları tökülür. Uşaqlar heç cürə həyətdə oynaya bilmir. Xahiş edirik, bizə köməkliyi eləyəsiniz. Bizim vəziyyətimiz bax budur. Qışda heç cürə yaşamaq mümkün deyil. Həyətdə də heç cürə otura bilmirik yağış yağanda. Yuxarıdan beton qırıqları tökülür. Uşaqlar oynaya bilmir həyətdə. Xahiş edirik, bizə köməklik göstərəsiniz.